Belə ki, son illər çaylarda balıqların tükəndiyini görən Şorsulunun bir qrup sakini belə bir addım atmağa qərara gəlib. Süni göl sahibləri ilə danışıq apararaq Akuşa çayına balıq buraxmaq niyyətində olduqlarını bildiriblər. Göl sahibləri də bu xeyirxah təşəbbüsə qoşulublar. Dostlarımızın təşəbbüsü ilə biz istədik ki, süni göllərdə balıq ovlanan zaman o yerdəki qalan kiçik xırda balıqlar ki var, onları onlardan alıb gətirək bu çaylara buraxaq. Süni göllərdə olan xırda balıqlar tutularaq Akuşa çayının sahilinə gətirilib. Sonra hər biri 50 qram çəkidə olan 30 min ədəd karp və çəki balığı çaya buraxılıb. Bu mərhələ iki halda olacaq. Bir, iminlə bu aylarda, məhz bu aylarda, bir də ki, balıq tutulanda hər dəfə. Bu təşəbbüs artıq kənd sakinləri tərəfindən də bəyənilib. İlin axırına kimi daha 500 min ədəd müxtəlif növ balıqların çaylara buraxılması nəzərdə tutulub. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan. Sıradakı sujetimiz Azərbaycanda unikallığı ilə seçilən yeganə məktəb.